Salam dostlar, xoş gördük hər birinizi yenidən. Gəlin, indi bugün 13 nömrəli testlərin izahatını həyata keçirdək. Testləri birlikdə oxuyaq, başa düşməyə çalışaq. Testlərə başlamazdan öncə qeyd edeyim ki, Capital Structure and Finance Costs dərsinin testlərinin izahını həyata keçirdirik. Belə deyək, Change in Equity hesabatı və buradakı dəyişikliklər barədə olan testlərdir. Səhm emissiyaları, right issue, bonus issue və s. Yəni testlərin hər birinin üstündən keçəcəyik və maksimum dərəcədə çalışacağıq ki, dərsdəki nüanslara da toxunaq testlərin üstündən keçdiyimiz müddət ərzində. 13.1-ci testin izahatını həyata keçirdik. Buyurur ki, the issued share capital of alfa, biraz böyüdək, rahat görməyə bacaraq. The issued share capital of Alpha, a limited liability company, is as follows. Buyurur ki, Alpha şirkətinin issued share capitalı aşağıdakı formadadır. Ordinary share 10 cent. Ordinary share 10 centdən 1 milyon dollar eləyir. Onda belə çıxır ki, bir səhm 10 centdirsə və cəmi səhmlərin hamısı 1 milyon dollardırsa, onda mənim total səhmlərimin sayı 10 milyon dənə səhmdir. Və bundan əlavə 8% redeemable preference share-ımız var. Bu da 50 sentdəndir. Və belə deyək, redeemable preference share-in sayı mənə vacib deyil. Çünki mən burada redeemable preference share issue eləməyəcəm. Mən fokuslanıram ordinary share-lərə, əgər söhbət səhm emissiyasından gedirsə. Belə başa düşürəm ki, burada söhbət səhm emissiyasından getmir. Misallardan oxuduqca davam edək. İndi year ended 31 oktyabr 2012. 31 oktyabr 2012-ci İl tarixində bitən period ərzində the company has paid the preference dividend for the year. Aha, preference dividend vermişik. Əla. And an interim dividend. Interim dividend vermişik və interim dividendimiz 2 sentdir. Interim dividendimiz 2 sentdir. Və ordinary dividendimiz isə 3 sentdir. Final ordinary dividend per share was proposed by 3 centli belə deyim, dividend propose edilibdir. Baxın, propose edilmiş dividend verilmiş dividend sayılmır. Bunu yadda saxlayın. Bu təklif edilib sadəcə. Propose təklif eləmək deməkdir. Dividends proposed sadəcə təklif olunmuş dividendlərdir. Bunlar yalnız maliyyə hesabatında açıqlanır ki, yəni səhmdarlara bu qədər dividend təklif edilibdir direktor tərəfindən, idarə etmə heyəti tərəfindən. Və bu demək deyil ki, bu qədər dividend bu il ərzində faktiki olaraq səhmdarlara verilib. Xeyr. Biz yalnız fokuslanacağıq declared dividends. Declared dividends artıq belə deyim, declared dividends bunlar artıq maliyyə hesabatında işlənməli olan dividendlərdir. Yəni artıq səhmdarlar və idarə etmə heyəti, yəni direktorlar şurası ortaq qərara gəlibdirlər ki, bu qədər dividend il ərzində səhmdarlara verilsin və bu dividendin də adı declared dividenddir. Ona görə də declared dividend maliyyə hesabatlarında tanınır, recognize edilir. Və belə deyək, davam edək. What amount will be shown as dividends in the statement of change in equity? Yəni, change in equity hesabatında dividend olaraq hansı məbləğ göstərilməlidir? Aha, biz dedik ki, 3 centlik dividendi göstərməyəcəyik. O getdi. Burada preference dividendlər var. Yadında saxlayın, preference dividendlər dividend sayılır. Onlar faiz sayılır. Ona görə preferensiyə görə nə qədər dividend verirsiniz, verin, onlar SPL hesabatına gedir. Change in equity hesabatına getmir və SPL hesabatında finance cost və yaxud digər adıyla interest charge adı altında tanınır. Bu belə. Bundan əlavə bizim yalnız qalır 2 centlik dividendimiz və o da ordinary share-lərə verildiyinə görə biz nə hesabladıq ki, bizim neçə dənə səhm ordinary share-imiz var. Buradan hesablayıb bu qənaətə gəldik ki, bizim 10 milyon dənə share-imiz var. 10 milyon dənə share-imiz var. Baxın, hesablamanı Excel faylara göstərimsə, qayıdaq biz 13.1-ci suala. Baxın, burada gördüyünüz kimi, bizim, belə deyim, əgər 10 sentdən, yəni 0.1 dollardan total value-su 1 milyon olan share, total value-su 1 milyon dollar olan share-lərimiz varsa, onda həmin o share-lərin sayı bizə verməlidir nə 10 milyon. 10 milyonu 0.1-ə vuranda 1 milyon eləyir. Ona görə və buna görə bizim verdiyimiz dividend olacaq 2 milyon. Redeemable preference share-ə görə verdiyimiz 2 milyon yox, üzr istəyirəm, 200 min. Redeemable preference share-lərə görə də verdiyimiz dividendlər olacaq 2 milyon. Bu finance cost olduğuna görə, bunu qeyd eləyək qarşısından.
cəld qeyd edək bunu. Bu finance cost olaraq tanınacaq. SPL hesabatına gedəcək. Yadda saxlayın bunu uşaqlar bir mənalı olaraq. SPL hesabatında tanınacaq. Bu isə dividend olaraq change in equity hesabatında tanınacaq. Ona görə də bizdən də change in equity hesabatına gedən məbləğ istəyir dividend olaraq. O da 200 min dollardır uşaqlar. Və cavabımız verdi bizə 200 min dollar. 13.1-ci testin izahatı belə. İndi isə keçək 13.2-ci testin izahına. Və bu da nəzəri bir sualdır. Və bunu belə deyim, hesablama etmədən hesablamaya ehtiyac yoxdur. Hərdən olur nəzəri suallara da hesablama tətbiq edirəm ki, daha ətraflı izah edə bilim. Ancaq belə görürəm ki, buna hesablamaya ehtiyac deyil. When a company makes a rights issue of equity shares, which of the following effects will the issue have? Buyurur ki, right issue həyata keçirilən zaman aşağıdakılardan hansı baş verəcək? Assets are increased. Düzdür, çünki right issue həyata keçirdəndə sizin cashiniz artır. Yadınızdadırsa, bu cashin artması deməkdir. Retained earnings are reduced. Retained earnings heç bir dəxil yoxdur right issue-nun. Çünki bütün proses changes in equity-də gedir və SPL hesabatına aidiyyəti olmur. Üçüncüyə baxaq, share premium account is reduced. Share premium account increase olur normalda olsa. Nəinki reduce olur. Və dördüncü, investments are increased. Investment heç bir dəxili yoxdur, çünki biz kiməsə investisiya eləmirik. Hansı səhmdar, yeni səhmdarlar bizə investisiya edilmiş sayılır. Nəinki biz kiməsə investisiya edirik. Ümumiyyətlə, investment deyəndə, həmşə yadınızda saxlayın ki, bir şirkət üçün investment anlayışı, bir şirkətin investmenti deyəndə, həmin şirkətin başqa şirkətə yatırdığı pul vəsaitindən söhbət gedir. Və həmin şirkətin başqa şirkətdən aldığı səhmlərdən söhbət gedir. Nəinki bizdən alınmış səhmlərdən. Ona görə 4-cü də düzgündür və cavabımız olacaq burada A bəndi. Only one. 1-ci. İndi isə keçək 13.3-cü testin izahatına. 13.3-cü testdə buyurur ki, a company made an issue for cash. For cash deyirsə, yadınızı saxlayın, söhbət right issue-dan gedir. Aha. 1 milyon dənə 50 centlik səhmin emissiyasını right issue formasında həyata keçirmişik və onun premiumu da olubdur 30 cent. Nə gözəl bizə, nə gözəl bizə. Baxın indi, burada heç ümumiyyətlə onun Excel faylda onun hesablanmasını verməyə belə ehtiyac görməmişim. Çünki sadədir. Niyə görə? Çünki biz, bizdən double entry tələb olunur və rəqəmlər də sadədir belə baxanda. Bizim 1 milyon dənə səhmin emissiyası həyata keçibdir və həmin səhmlərin nominal dəyəri 50 centdir və onların premium dəyəri isə 30 centdir və bu emissiya həyata keçirilən zaman bütün səhmlər alınanda bizim şirkətimizə nə qədər pul daxil olacaq uşaqlar? 50 cent üstə gəlinsin 30 cent, yəni 80 cent qədər və 80 centi də 1 milyon dənə səhmə vuranda o bizə verir 800 min dollar. 800 min dollar və bank akkauntumuz 800 min dollar artır və debit bank 800 min dollar olur. Debit bank və nominal dəyər 50 cent olduğuna görə share kapitalımız 1 milyonun 50 sentə vurulmuş dəyəri hissəsində artmalıdır. Yəni 1 milyon dənə səhmə vururuq 50 sentə bizə verir 500 min dollar və share capital 500 min dollar artır. Credit share capital və 1 milyonun premium hissəsi də gedəcək share premium accounta 1 milyon vurulsun 30 cent. Bu da gələcək share premium accounta, yəni 300 min. Credit share capital 500 min, credit share premium 300 min. Ona görə də cavabımız olacaq B bəndi uşaqlar. Bu belə. İndi isə keçək 13.4-cü testin izahatını həyata keçirdik. 13.4-cü testdə buyurur. At 31 dekabr 2011, the capital structure of a company was as follows. 31 dekabr 2011-ci il tarixində capital strukturumuz aşağıdakı formada olubdur. 100 min share-ımız var. Hər biri 50 centdən. Total dəyəri də 50 min dollar. Share premium accountumuz da bu qədər. Nə gözəl bizə. Və during 2012 il ərzində bonus işi birinci olaraq həyata keçirilibdir və ardıca da belə deyək, cash, for cash deyirsə right issue-dan söhbət gedir, bayaq da qeyd eləmişdim. Birinci bonus işi həyata keçirilib, sonra isə right issue həyata keçirilibdir və ardıcılığı yadımızda saxlayaq əsas, ondan sonra isə asandır, yəni detallara inəcəyik. Bundan sonra da bizdən ilin sonuna bu emissiyalar həyata keçdikdən sonra
Share Capital və Share Premium accountda qalan məbləğləri soruşacaq bizdən. İndi biz bunu Excel faylda qeyd eləyək. 13.4-cü test. 13.4-cü testdə baxaq. Burada mən qeyd eləmişəm. Bayağı ki, misal da qeyd olunubdur. Baxın, 100 min share 50 centdən. Mən qeyd eləmişəm, 100 min share'imiz var. Ordinary share. Step 1-də bunların verilənlər qeyd olunması mərhələsidir. Step 1. Və qeyd edirik, bizim 100 min dənə səhmimiz var. Hər bir səhmin dəyəri 0,5 dollar. Total price 50 min. Share premium isə bizə verildiyi kimi 180 min. Step 1-də hamısını qeyd elədik bu verilənləri. 50 min və 180 min. Step 2-də isə bonus işini həyata keçirdəcəyik. Bonus işi necə baş veribdir? One share for every two held. Hər iki səhmə görə bir səhm. Onda belə çıxır ki, işi olan səhmlərin miqdarını tapmaq üçün, yeni işi olan səhmlərin miqdarını tapmaq üçün, gərək biz 1 milyonu vuraq 1-ə, bölək 2-yə və yaxud da belə deyək, 1-i bölək 2-yə, fraction alaq, yəni kəsir alaq, həmin kəsiri elə birbaşa vuraq 100 minə. Mən də belə eləmişəm, fraction almışam, burada gördüyünüz kimi. Fraction 1-i 2-yə böləndə 0,5 verir, götürüb cari səhmlərin miqdarını fraction-a vuranda mənə verir yeni işi olunmuş səhmlərin miqdarını və bonus işi olduğuna görə burada artıq uşaqlar, belə deyək, əlavə pul vəsaiti daxil olmur şirkətə. Sadəcə olaraq equity-nin tərkibində hesablarda dəyişikliyi baş verir. Bizim səhmlərimiz 50 min artır və ona uyğun olaraq da total price-ımız da 25 min artır. Və bu 25 min artın. Bu 180 min share premiumda accountunda 25 min azalma ilə tamamlanmalıdır. Yəni, belə deyək, biz sadəcə olaraq bonus işi zamanı yeni 50 min səhmin sayına görə götürüb 25 min share capital, total share capitalı artırıb, 25 min total share premium accountu azaldırıq və onun nəticəsi də bu olur. Share capital olur, ordinary share capitalım olur 75 min və share premium accountum azalır olur 155 min və bunun ardınca mən artıq write işini həyata keçirdə bilərəm. İndi isə gəlin baxa, write işini necə həyata keçirdəcəyik. During 2012, the company made a bonus issue, dedi. Later issued cash for cash another 60 min share 80 cent. Əla. Biz deyirik ki, səhmlərin nominal dəyəri, yəni maliyyə hesabatında qeyd olunan dəyəri nə qədərdir? 50 centdir. Ancaq biz yeni 60 min dənə yeni səhm emisiya eləmişik. Və həmin səhmlərin hər birini də 80 dollara satmışıq, gördüyünüz kimi. Gəlin bunu qeyd eləyək. Burada biz, belə deyək, növbəti mərhələdə artıq 60 min dənə yeni səhm emisiya edirik. Və o 80 dolları mən götürüb bölürəm 2 yerə. Nominal dəyərə və premium dəyərə. Nominal dəyər 0,5 və premium dəyər də 0,8 çıxılsın 0,5 bərabərdir 0,3 verir mənə. Və 60 minin nominal dəyər hissəsini hesablayıram. Gəlirəm share capitalın üstünə və 60 minin premium hissəsini hesablayıram. Gəlirəm share premiumun üstünə. Və belə deyim, eyni zamanda mən əlavə olaraq fraction da hesablamışam burada. Buna çox da fokuslanmaq ehtiyac deyil. Niyə görə? Çünki bizə demir ki, məsəl üçün, hər 10 səhmə görə 4 səhm emisiya olunubdur. Bizə belə bir şey demir. Bizə birbaş elə emisiya olan səhm, yeni səhmlərin sayını verdiyinə görə artıq fraction-a ehtiyac qalmır burada. Amma mən də hər ehtimala qarşı yenə də hesablamışam ki, qoy bütün detallarına qədər misalı biz həll etmiş olaq. 60 min dənə yeni səhm əmələ gəldi və 60 min dənə yeni səhm əmələ gəlibsə, onda gərək mən bu 150 mini 60 min artırım və o da olur öz növbəsində. Uşaqlar, 150 mini 60 min artıranda olur 210 min növbəti mərhələdə. Üçüncü stepdir bu artıq. Birinci stepdə qeyd etdik, ikinci stepdə bonus emisiyasını həyata keçirdik və üçüncü stepdə artıq right işini, yəni haqların emisiyasını həyata keçirdik. Və səhmlərimiz 60 min artdı, oldu 210 min və total price da 105 min artdı, yəni 30 min gəldim 75 min üstünə, verdi mənə 105 min. Və share premium da nə qədər artıbdır? 18 min artıbdır və 18 minin də 155 minin üstünə gəlirəm və o da mənə verir, uşaqlar, 173 min share premium. Bu qədər. İndi isə biz keçək 13.5-ci testin izahatını həyata keçirdik. 13.5-ci testdə buyurur.
And organizational year end 30 sentyabr. Yani 30 sentyabrda elimiz bitir. Periyot bitir. Ve 1 yanvar 2016'da organization took out a loan of 100 bin. 100 binlik 1 yanvar tarihinde biz belediyeye borca girmişik. Loan götürmüşük. Uzun müddətli borç. With an annual interest 12%. Yani 12 faizli de bunun belediye faizi var. 12 faiz de bunun effektif faiz derecesidir. The interest is payable in equal installments. Yani biz belediye rüblüş olarak bu faizleri ödüyük. Rüblüş olarak bu faizleri ödüyük. Gördüğünüz kimi buyurur ki on the first day of April'in ilk günündə, iyulun ilk günündə, oktyabrın ilk günündə, yanvarın ilk günündə biz faizlərimizi ödəyirik. Bu 100 min borca görə 12 faizi. Və in arrears sonradan ödəyirik. Sonradan ödəyiriksə deməli bizim accrualımız əmələ gələcək. Biz bunu accruals prepayments dərsindən bilməliyik. Əgər bilmiriksə onda qayıdaq birinci növbədə accruals prepayments dərsini oxuyaq. İkinci növbədə də testlərini həll eləyək. Sonra qayıdaq bu misala. How much should we charge to the statement of profit or loss? SPL hesabatına belə deyək, expense olaraq, interest expense olaraq hansı məbləğ qeyd olunmalıdır? Onu soruşur və accrual nə qədər olacaq soft hesabatında onu istəyir bizdən. Bunun üçün biz nə etməliyik? Əlbəttə ki, Excel fayla müraciət etməliyik dostlar. Baxaq Excel fayla. 13.5-ci test. Biraz böyüdək, daha görün, yaxşı görünsün deyə. İlin əvvəli beginning ilin sonu gördüyünüz kimi periyodumuz bitir 30 sentyabrda gördüyünüz kimi və sentyabr buradadır gördüyünüz kimi oktyabr ayında elimiz başlayır oktyabr, noyabr, dekabr, yanvar, fevral, mart, aprel, may, iyun, iyul, avqust, sentyabr qeyd eləmişəm bu formada bunu across prepayments dərsində əgər testlərimə baxmısınızsa bu görüntü sizə həmin dərsdən tanış olmalıdır. Baxaq, görək nəyimiz var başqa. Deməli, bizim kvartallarımız yanvarın 1-i, aprelin 1-i, iyulun 1-i tarixlərinə əsasən kvartalların bölgüsü həyata keçirilir. Və gördüyünüz kimi kvartallarda göz qabağındadır. Sadə formaya salmışam cədvəli. Və biz yanvarın 1-i, misalda da qeyd olunduğu kimi, yanvarın 1-i 100 minlik loanı götürmüşük borc olaraq. 100 minlik loan. Yanvarın 1-i götürmüşük və belə deyək, yanvarın 1-i götürmüşük 100 mini və 12 faizlə götürmüşük. İndi özünüz bir fikirləşin. O 100 minin 12 faizi 12 ay üçün sizə nə qədər belə deyək, məbləğ verir? Əlbəttə ki 100 min vurulsun 12 faiz qədər. Yəni o sizə verəcək 12 min. Və bundan əlavə qeyd edeyim. Biz proportional hesablayırıq axı. Elə deyil. Biz proportional hesablayırıq faizləri. Ümumiyyətlə faizlər, yadınızda saxlayın. Borclara görə faizlər proportional hesablanmalıdır. Proportional hesablayırıq və götürürük 12 minin 9 aylıq hissəsini tapırıq. Çünki ilin sonuna qədər biz 9 aydır ki, həmin borcu götürmüşük. Deməli, 9 aylıq faiz hesablamalıyıq və götürürük 12 minin 9 aylıq hissəsini tapırıq. O da bizə verir 9 min. Deməli, bizim SPL hesabatına gedəcək interest charge-imiz olacaq 9 min. Və gəlin accrual-u da hesablayaq. Baxın, sentyabr ayının sonuna çatmışam və sentyabr ayının sonunda hələ ki mənə invoice gəlməyibdi. Bu 3 aylıq periodun invoice-i gəlməyibdi faizə görə. Yəni mən faizimi ödəyim belə deyə. Yəni accruals prepayments dərsində öyrəşdiyimiz qaydada bu misalı həll etməyə çalışaq. Çox belə qəlizləşdirməyə ehtiyac yoxdur. Və deyək ki, növbəti ay gələcək. Növbəti periodun ilk ayında gələcək invoice ancaq hələ gəlməyibdi. Deməli bizim bu 3 aylıq accrualımız var. Və bu 12 minində 3 aylıq hissəsi bizə verir 3 min. Və bizim deməli soft hesabatında accrual dollar görə görsənməli olan məbləğ 3000-dir. Deməli soft hesabatında bizim accrualımız olacaq 3000 və SPL hesabatında bizim interest charge-imiz olacaq 9000. 9000, 3000 ona görə də cavabımız bizə verir nə? Cavabımız bizə verir 13.5-də B məndi. İndi isə keçək 13.6-cı testin izahatını həyata keçirdik. Identify by indicating the relevant box in the table. Əla. True false deyir bizdən. Axıra kimi oxuyub, belə deyim, özümüzü yormağa ehtiyac yoxdur. Birinci cümləni oxuyaq. Dividends paid on ordinary shares should be included in the statement of profit or loss and other comprehensive income. Əla. Buyurur ki,
Ödənilmiş dividendlər SPL hesabatına daxil edilməlidir. SPL hesabatına qətiyyən daxil edilmir ödənilən dividendlər. Əgər biz bir səhmdara ödədiyimiz məbləğə dividend deyiriksə, faiz demirik ki, dividend deyiriksə, onda həmin məbləğ change in equity hesabatında görsənir, belə deyim, başqa SPL hesabatında, other comprehensive hesabatında falan görsənmir. Yalnız və yalnız change in equity hesabatı götürəcək hesab olaraq. Ondan əlavə bizə buyurur ki, deməli bu birinci cümlə səhv idi, onu qeyd eləyək. Oxuyaq ikinci cümləni. Dividends paid on redeemable preference shares are treated in the same way as dividends paid on ordinary shares. Əla. Redeemable preference share-lərə görə ödənilən dividendlər belə deyək, ordinary share-lərə görə ödənilən dividendlərlə eyni qədərdə treat edilir. Yanlış fikirdir. Redeemable preference share-lərə görə ödədiyiniz dividendlər interest charge sayılır. Yəni SPL hesabatına gedir. Ordinary share-lərə görə ödədiyiniz dividendlər isə dividend hesabı olunur və change in equity hesabatına gedir. Ona görə bu cümlədə səhvdir. Baxaq üçüncü cümləyə. The statement o. Hara getdik biz? Hara getdik? Hara getdik? Hara getdik? Əla, buradayıq. Üçüncü cümləyə baxaq. The statement of profit or loss and other comprehensive income shows the gain on revaluation of non-current assets for the period. Əla. Buyurur ki, SPL hesabatında və other comprehensive income hesabatında non-current assetlərin revaluation-ı qeyd olunur. Düzgün buyurur. Yadınıza saxlayın. SPL hesabatı var və other comprehensive income hesabatı var. Siz bilirsiniz ki, revaluation of non-current assets göstərilir harda? Other comprehensive income hesabatında. Və burada SPL hesabatının olmağı sizi çaşdırmasın. Çünki SPL və other comprehensive income hesabatının birlikdə də belə deyim, təqdim eləyə bilərik biz bir nömrəli standarta əsasən. Ayrı-ayrı da təqdim eləyə bilərik. Ona görə də SPL and other comprehensive income hesabatı deyirsə, PNL və other comprehensive income hesabatı bu qəbul olmaqdır. Acceptable-dır. Ona görə burada heç bir yanlış fikir yoxdur. Ona görə bizim cavabımız olacaq true. Belə bir detallı məlumat da verim dedim. Ümid edirəm. Xeyri dərslərə dostlar. 13.7-ci testin izahatını həyata keçirdək. 30 iyun 2012-ci ildə Company's Capital Structure was as follows. 30 iyun 2012-ci ildə Company's Capital Structure. Kampaniyanın şirkətin, belə deyim, kapital strukturu aşağıdakı formadadır. Detallara ehəmiyyət yoxdur. Gördüyünüz kimi, ordinary share capital verib bizə. 500 min dənə səhm 25 sentdən 125 min dollar cəmi verir. Share premium account 100 min, əla. Baxın, burada da yəqin ki, səhm emissiyası həyata keçiriləcək. Çünki nəticə olaraq bizdən baxın gördüm nə istəyir. Ordinary share capital and share premium account, əla. 13.7-ci testin izahatını həyata keçirdik. Biraz böyük də rahat görə bilək deyə. Qeyd edildim. Ordinary share capital 500 min, 25, 0,25 dollardan, yəni 25 sentdən total price 125 min burada olduğu kimi və share premium da 100 min. Eynən burada olduğu kimi formada. Tam edək. In the year ended 30 iyun, company made rights issue one share for every two held. Right issue həyata keçirtmişik. Birinci növbədə belə deyim, hər right issue-nu qeyd edək. Birinci rayət üçün həyata keçirilib və one share for every two, hər iki səhmə görə də bir səhm. Deməli, bizim fraction-ımız nə olacaq uşaqlar? Belə deyim, bizə gördüyünüz kimi emissiya edilən yeni səhmlərin sayını konkret vermir və bizə bunu verir. Biz də bundan istifadə edib fraction-ı tapırıq. Fraction-ımız 2-də 1 olur və götürürük ordinary share-lərin sayını həmin fraction-a vururuq və yeni iş edilmiş səhmlərin sayını tapmış oluruq. Eynən burada belə deyim, olduğu kimi fraction-ı tapmışam və 500 mini götürüb vurmuşam 0,5-ə və new shares. New shares mənə veribdir 250 min. Bu belə, bunu biraz kiçildim. Və baxaq görək hansı məbləğə satmışıq? Hansı məbləğə satmışıq? 1 dollara satmışıq. Eləmi? Əgər bir səhmin nominal dəyəri 25 sentdirsə və biz onu 1 dollara satırıqsa, deməli bunun premium hissəsi olacaq 0,75 sent dollar, daha doğrusu 0,75 dollar, yəni 75 sent. Və onu da qeyd eləyirəm burada, gördüyünüz kimi. Həmin o 1 dolları ayıram 2 hissəyə, 0,25-ə və 0,75-ə və 250-nin 0,25 hissəsi gedib share capital account-una oturacaq.
0,75 değilse siz gidip Share Premium accountuna oturacak. Buradan gördüğünüz gibi. Şimdi ben hemen indirem, götürürüm. Bu 125 mini, bu 500 min tane sahibi sayın 250 bin artırıram. Birinci növbədə bu 125 mini 62 bin 500 artırıram. Bize 87 bin 500 verir. Ve bu 100 mini de götürüp 187 bin 500 artırıram. Ve alıram 287 bin 500. Ve step, belə deyim, 2'ni tamamlamış olduk. İndi isə keçirik step 3'e. En sonuncu mərhəliyə. Ve görək step 3'de bizim üçün ne sürprizler var. Later in the year the company made a bonus issue for one share for every five held. Belə deyək, deyil bu right issue'nun dalıca ilin sonraki hissəsində bonus emisiyası həyata keçirilib gördüyünüz kimi. Və one share bir səhim for every five held. Her 5 sähemine göre 1 sähem. Demek ki fraction olacak necə? Fraction olacak 5'de 1 uşağı. Bu da bize verir 0,2. Fraction'ı hesaplayırıq 0,2. Ve bizim faktik olarak elimizde bonus emisiyası edilen zaman 750 tane sähem var. Demek ki neçə tane yeni sähem əmələ gələcək? 750 mini 0,2 vururuq 150 alırıq. Ve 750 minin üstüne 150 min gələndə alırıq 950 min. Elə mi? Bonus emisiyası olduğuna göre burada heç bir, belə deyim, məsiyyə pul daxil olmasından söhbət gedə bilməz. Və biz share capitalı götürürük bu səhm sayındakı artıma uyğun olaraq və vurub share price-a, yəni nominal share price-a vurub artırırıq və bizim, belə deyim, share-lərimizin belə deyim, dəyəri 187.500-dən bu vəziyyətdə 225 minə qalxır. Yəni təxminən 225 min çıxılsın 187 min 500 təxminisiz elə bu qədər dəqiq konkret olaraq bu qədər artır. Və həmin fərqi, yəni ordinary share capital-dakı artımı bu share premium-dakı azalma ilə tamamlayırıq və share premiumumuz bizə verir 250 min. Burada mən düstur formasında daha doğrusu belə Excel Excel'in mənə verdiyi imkanların vasitəsilə hesablamışam. Yəni onu sizə göstərib beyninizi qatışdırmaq istəmirəm. Yəni sadə formada belə izah elədim sizə. Yəqin ki siz də anladınız ki söhbət nədən gedir. Və nəticə olaraq bizim əlimizdə share premium account 200 min 50 min olur və ordinary shares-imizdə olur 225 min. 225 min 250 min. 225 min 250 min. Cavabımız oldu C bəndə gördüyünüz kimi. İndi isə keçək. 13.8-ci testin izahatını həyata keçirdik. Maşallah, maşallah. Hamısı elə hesablama çıxır qabağımıza ya da 1-2 dənə double entry çıxır. 1-2 dənə də yaxşı. Yaxşı, etiraf edirəm. 1-2 dənə də nəzəri məsələlər çıxıbdır bizim qabağımıza. Ən sadələr deyil olardı mənim üçün. Niyə görə? Çünki tez izah edirəm. İşim rahat olur. 13.8-ci test. Deməli, əla. Əla, burada 13.8-ci testdə buyurur ki, iyun ayı 2012-ci il ərzində şirkətin əlində bu ilin başlanğıcıdır. Beginning, yadda saxlayın. Ümumiyyətlə, bütün misalda ilin başlanğıcıdır bu tarix. Beginning. Beginning. Və kampaninin, şirkətin 1 milyon dənə, belə deyim, kampaninin əlində Luanı var idi. Hansı ki faizi də, effektiv faiz dərəcəsi də 8%-dir. Interest being paid half yearly. Faiz yarım illik ödənir. Necə ödənir, ödənsin? Mənə aidiyyəti yoxdur. Bu misalda, yəni bu half yearly söhbətinə odaklanmağa, fokuslanmağa ehtiyac yoxdur. Bundan əlavə deyir ki, 30 sentyabr tarixində biz bu 1 milyonun 250 minini geri ödəmişik və əlimizdə qalıb 750 min. Hello. Bundan əlavə də 1 aprel tarixində biz 500 min 7% effektiv faizi olan borc götürmüşük. Yəni loan işi eləyiriksə, o deməkdir ki biz borc götürürük. Interest payment half yearly. Bu da vacib deyil. Faizlər necə ödənir bu misalda? Çünki bizdən ən sonda belə deyim, SPL hesabatına gedəcək total interest payable, interest charge-in cəmini istəyəcək bizdən. Və what figure should appear in the statement of? Gördüyünüz kimi burada da elə bizdən onu istəyir. Əla. Burada eləməli olduğunuz birinci növbədə nədir?
eləməli olduğunuz birinci növbədə tarixləri düzgün bölməkdir. Ondan sonra misalda hər şey olduğu kimi yerinə oturur uşaqlar. Çətin bir misal deyil. İndi mən bunu Excel faylda həll eləmişəm. Sizə də göstərəcəm və siz görəcəksiniz ki, bu nə qədər sadə bir misal imiş. Niyə görə bunu deyirəm? Ona görə ki, çox uşaqlar bu misaldan dad döyürlər, deyirlər. Ay müəllim, bəs belə çətindir, elə çətindir. Heç bir çətinliyi yoxdur. Özünüz görəcəksiniz indi hamısını. İlin əvvəli, ilin sonu, ilimiz 30 iyunda bitir 2013-də. Gördüyünüz kimi burada bizə 2013-cü il tarixi, 2013-cü il 30 iyun tarixində ilimizin bitdiyini göstərir bu tarix bizə. Həm cümlə həmçinin 30 iyun tarixində bizim periodumuz bitir. Bundan əlavə bizim nəyimiz var burada? İlimiz başlayır 1 iyulda və 30 iyunda bitir. Əla. Və ilin əvvəlində mənim 1 milyon loanım var idi. Və mən 30 sentyabr tarixində onun 250 minini geri ödəmişəm. Deməli, 30 sentyabr tarixinə qədər mənim əlimdə 1 milyon 8% borcum var idisə, 30 sentyabrdan sonra ilin sonuna qədər əlimdə 750 min borcum qaldı. Gördüyünüz kimi. Bu belə. Onda bunun faizini hesablayanda bu 3 aylıq hissəni 1 milyonun 8%-nə görə hesablayacağım. Bu 9 aylıq hissəni isə 750 minin 8%-nə görə hesablayacağım. Yəni bu borca görə, mən 1 illik faiz hesablayanda götürüb 1 milyonun 8%-ə vurub aldığım nəticəni 3-ə vurub 12-yə böləcəm. Üstünə gələcəm. 750 min vurulsun 8%, vurulsun 9, bölünsün 12 və onların cəmi mənə verəcək 65 min, gördüyünüz kimi. Və bizim bundan əlavə bir dənə də loanımız var axı. 1 apreldə bundan əlavə bir loan işi eləmişik. Loan işi eləmişik 500 min 7%-nə və onun belə deyim 1 apreldə işi edildiyinə görə onun ömrü cəmi 3 aydır və biz onun 3 aylıq faizini hesablayıb illik faizə daxil eləyəcəyik. 500 minin 7%-ni vururuq 3-ə, bölürük 12-yə, o bizə verir 8750 və bizim total interest çərcimiz hansı ki SPL hesabatına gedəcək olacaq 73750. Uşaqlar, ona görə cavabınızı 73750 olaraq qəbul edə bilərsiniz. Ümid edirəm köməkçi ola bildim sizə bu misalı başa düşməkdə və elə də çətin bir misal kimi gəlmir mənə, düzü. İndi isə keçək 13.9-cu testin izahatını həyata keçirdək. Birlikdə oxuya başa düşməyə çalışır. Görək nədir məsələ? Əla. Bu məsələ correction of errors. Birbaş correction of errors bu məsələ. Məsələ nə deyə bilməsiniz? Qətiyyən narahat olmayın. Correction of errors dərsini keçəndən sonra qayıdıb bu misalı həll edərsiniz və görəcəksiniz ki, necə sadə, çətin olmayan bir misaldır. Və yenə də buna rəğmən mən bu misalın izahatını həyata keçirdəcəm. Eybi yox, correction of errors dərsinə başlamazdan əvvəl elə biz də hazırlıqlı həmin dərsə girmiş olarıq. Oxuyaq misalı. Deyir ki, limited liability company issued 50 min ordinary shares. 50 min ordinary share issued edildi limited liability company. Hala. 25 sentdən. Nə gözəl. Və premium hissəsi də 50 sent. Yəni, nominal dəyəri 25 sent olan səhmi biz 75 sentə satmışıq. Və premium hissəsi də 50 sent olubdur. Və bizə deyir ki, the cash received was correctly recorded, but the full amount was credited to the ordinary share capital account. Yəni, burada deməyə çalışır ki, qəbul olunan pul düzgün şəkildə qeyd olunubdur, double entry-də, ikili yazılışda, yəni banka hesabına debit edilibdir. Ancaq kredit, share capital və share premium yazılmaq əvəzinə yalnız share capital yazılıbdır və bütün vəsait hamısı da elə share capital accountunda qeyd edilibdir. Mən bunu Excel faili üzərindən izah eləyəndə siz daha rahat başa düşəcəksiniz. 13.9-cu test, gəlin bana baxaq. Deməli, bizim səhm emisiyamız belədir. 50 min dənə yeni səhm emisiya eləmişik. Nominal dəyəri 0,25-dən verir bizə nə? 12.500 və onun, belə göstərim sizə, və premium dəyəri isə 0,5 dollar idi. Və mən götürüb 50 min dənə səhmi, yəni C5 xanasını, hansı ki 50 min dənə səhmin olduğu xanadır, 0,5-ə vuranda total məbləğ mənə verir 25 min. Yəni, mənim share premium əmələ gəlir 25 min və share capitalım əmələ gəlir 12.500 kreditdə və debitdə də mənim cashim əmələ gəlir. Baxın, doğru double entry-ni yazacağım burada. Hansı ki, correction of errors misalları bu formada həll olunur. Bunu mənimsəyə bilsəz, nə gözəl, nə alə, super olar.
bunu mənimsəyə bilsəz. Çünki correction of error bunu mənimsəyə bilsəz, correction of error dərslərini göz yumulu misallarını göz yumulu həll edə biləcəksiniz. Baxın, true versiyanı yazıram. Yəni doğru double enter necə olmalıdır? False və yaxud digər adı ilə actual. Yəni faktiki olaraq yazılmış, səhv yazılmış double enterini qeyd edirəm və həmin o səhvədə correction edirəm. Bu ikisini göz önündə bulunduranda correction eləmək çox rahat olur deyə hər işində yazıram bura. True versiyaya baxaq. True versiya belə olmalıdır. Debit cache-iniz sizin olmalıdır 37500. Yəni bu iki məbləğin cəmi qədər. Credit share kapitalınız 12500 artmalıdır. Credit share premiumunuz 25000 artmalıdır. Ancaq siz götürüb double enterini baxın bu formada yazmışsınız. Debit cache-i düz yazmışsınız. Heç bir problem yoxdur. Ancaq credit share capitalı götürüb 12500 yazmaq əvəzinə 37500 yazmışsınız. Credit share premium isə heç bir məbləğ yazmamışsınız. Bu səhvi düzəltmək üçün nə etmək lazımdır? Bu cash account-una birinci növbədə dəyməmək lazımdır. Çünki bu düz yazılıbdır. Burada düzəliş eləməyə ehtiyac yoxdur. Ancaq share premium account-u səhv yazılıbdır. Səhvən overstate edilibdir. Nə qədər? 25000. Deməli, credit share premium account-unu debit edib 25000 azaltmaq lazımdır. Ona görə correction zamanı debit share premium, daha doğrusu share capital account-u 25000 yazıram. Və share premium account-u isə yazılmayıbdır ümumiyyətlə, halbuki 25000 yazılmalı idi. Yəni 25000-i götürüb share capital account-dan azaldırıq və atırıq hara? E-share premium account-a və correction-ı bu formada həyata keçiririk. Bizdən də baxın bu correction istəyirə cavab olaraq. Ona görə də cavabımız olacaq debit share capital 25000, credit share premium 25000. Baxaq görə hansı cavabımız düzdür. Debit share capital 25000. Credit share premium 25000. Ona görə doğru cavabımız olacaq B bənd uşaqlar. Özünüz də baxa bilərsiniz videonu saxlayıb lap dəqiqliklə. Keçək növbəti videomuza. Üzr istəyirəm testimizə. Mən də deyəsən özü yoruluram. Bura qədər gələ bilmisinizsə nə gözəl. 13.10-cu testin izahatını həyata keçirdik. Which one of the following journal entries could correctly record a bonus issue of shares? Əla. Verilənlərindən hansı bonus issue-nun double entry-sidir? Yalnızca sağlayın, bonus issue baş verən zaman cash-də heç bir dəyişikliyi baş vermir. Ümumiyyətlə, bonus issue-nun double entry-si belədir. Yalnızca sağlayın, uşaqlar. Debit, share premium account, credit, share capital account. Yəni, normalda belədir, əgər sizin share premium-da məbləğiniz varsa. Və cash-də heç bir artım baş vermir. Sadəcə olaraq share capital-dakı artımı share premium-dakı artımla azalmayla daha doğrusu tamamlayırıq. Və bunu da qeyd edeyim ki, sizə ola bilər share premium-da sizin məbləğiniz yoxdur. Onun əvəzinə siz retained earnings-dən məbləği azaldıb share capital account-unu artırırsınız. Onda double entry belə olacaq. Debit retained earnings account, credit share capital account və s. Burada isə bu ikisindən hansını verib? Debit, share premium, credit, ordinary share capital account. Bu ikisindən birini veribdir. C bəndini doğru variant olaraq qəbul edirəm. Qalanların heç biri doğru deyil. Vaxt deməyə dəyməz. İndi isə 13.11-ci testin izahatını həyata keçirdik. Nə gözəl nəzəri sualdır. Və burada incə bir nüans var. Tələbələrin çox vaxt başa düşmədiyi bir məsələ var. Üçüncü də. Onu izah edəcəm sizə. Gəlin bir-bir oxuyaq. Hansıların doğru və yaxud yanlış olduğuna qərar verməyə çalışaq. Birinci oxuyaq, birinci cümləni. Birinci cümlədə buyurur ki, a company might make a bonus issue of shares to raise funds for expansion. Deyir ki, şirkət istəsə genişlənmək üçün, öz fondlarını genişləndirmək üçün bonus emisiyası həyata keçirdə bilər. Yanlış fikirdir. Bonus emisiyası yox, right issue, yəni haqların emisiyasını həyata keçirtməlidir. Nəinki bonus emisiyası? Ona görə birinci variant yanlışdır. İkinci varianta baxaq. No cash is received when a company makes a rights issue of shares. Buyurur ki, right issue həyata keçirilən zaman cash, yəni nağd pul vəsaiti qəbul olunmur. Elə cümlənin axıra kimi oxumağa ehtiyac yoxdur. Biz burdan görürük ki, bu fikir səhvdir. Bunu bir neçə dəfə qeyd eləmişəm digər testlərdə fikri. Üçüncüyə baxaq. A right issue of shares diluted the shareholding of existing shareholders. Buyurur ki, right issue haqların emisiyası mövcud shareholderlərin səhmlərini seyrəldir. Yəni, ümumi səhmlərin sayında o bizim cari səhmdarların səhm payını azaldır. Belə deyək,
Bu o deməkdir ki, səhm sayı artır. Tamam, sizin 100 dənə səhminiz var, elə mi? Şirkətdə də 1000 dənə səhm var, amma siz 100 dənəsinə sahibsiniz. Şirkət emisiya həyata keçirdir, sizin əlinizdə yenə 100 dənə səhm qalır. Ancaq ümumi səhmlərin sayı olur 1500. Elə deyil. Deməli, sizin belə deyim, səhmləriniz ümumi səhmlərin sayına nisbətdə seyrəldi, azaldı. Aydındır. Və bu o vaxt olur ki, if they do not take up their rights. Bu siz nə deməkdir? Take up right sözünün mənasını izah edirəm sizə. Səhm emissiyası necə həyata keçirilir? Bunun haqqında biraz bilgili olmaq lazımdır. Səhm emissiyası həyata keçirilərkən, yəni right issue-dan söhbət gedir. Right issue həyata keçirilərkən, birinci növbədə səhmlər şirkətin öz cari səhmdarlarına təklif edilir almaq üçün. Və onlar da öz cibindən, nəinki şirkətdən, öz əlavə pulundan gətirib şirkətə yatırırlar və həmin səhmlərə sahib olurlar. Tutalım, bizdə 5 dənə səhmdar var və 100 dənə də səhm var, elə mi? Şirkət istəyir ki, yeni səhm emissiyası həyata keçirsin. Yəni pul vəsaiti lazımdır şirkətə. Və siz fikirləşməyin ki, bu səhm emissiyası həyata keçirilən zaman 100% qıraqdan kənar səhmdarlar gələcək. Bu belə deyil əslində. Birinci növbədə həmin yeni emissiya edilmiş səhmlər cari səhmdarların sayına və bölgüsünə uyğun olaraq emissiya edilir və həmin səhmdarlara proporsional şəkildə təklif edilir. Tutalım ki, biz hər 5 səhmə görə 2 səhm emissiya ediriksə, onda tutalım, əgər sizin həmin şirkətdə 5 səhminiz varsa, ümumi emissiya olunan səhmlərdən 2 dənəsi birinci növbədə sizə təklif olunacaq. Əgər siz həmin o 2 dənə səhmi almaqdan imtina edirsəniz, onda sizin səhm sayınızda ümumi səhmlərə nisbətdə seyrəlmə baş verəcək. Yəni, həmin o səhmləri almaqdan imtina eləmək do not take up their rights deməkdir. Yəni, başa düşürüm. Ümid edirəm ki, izah eləyə bildim fikrimi. 13.11-ci testin izahı belə. İndi isə keçək 13.12-ci testin izahatını həyata keçirdik. 13.12-ci testdə buyurur ki, şirkətin should share capitalı 1 milyon, hər biri 50 sentdən, total value 500 min dollar, share premium accountu da 300 min, bunu qeyd edirik. 13.12-də. Əla, kəni qeyd edəyim bunu. 1 milyon dənə səhmimiz var. 0,5 dollardır nominal dəyəri və total price 500 min. Share premiumumuz da nə qədərdir? 300 min. Və bundan əlavə 1 aprel 2010-cu ildə the company made an issue of 200 min 50 cent. Əla. 1 aprel 2020-ci, daha doğrusu 10-cu il tarixində 200 min dənə yeni səhm emissiyası həyata keçirtmişik. Baxın, forecast demir. Forecast desəydi bilərdi ki, right issue-dur. Bəs haradan bilər ki, bu right issue-dur? Baxın, bu 1,3 dollar dəyəri. Yəni, öz dəyərindən artıq dəyərə satılıb deməkdir bu. Onda bu, biz belə qəbul edirik ki, right issue-dur. Bəli, 1,3 dollar sözünə görə, hansı nominal dəyərdən böyükdür bu rəqəmə görə. Biz right issue olaraq qəbul edirik bu emissiyanı. Və belə deyək, o 50 sent əgər nominal dəyərdirsə, onda premium hissəsi nədir? Premium hissəsi 0,8 dollardır. Yəni 80 sent. Bunu da qeyd edək və emissiyanı həyata keçirdək. Belə deyim, burada da fraction hesablamağa ehtiyacı yoxdur. Çünki birbaş bizə yeni emissiya edilən səhmlərin sayını veribdir. Və step 1-də qeyd elədik bütün verilənləri. İlkin verilənləri, step 2-də isə right issue-nun hesablanmasını həyata keçirdik. Baxın indi, bizim, mən fraction-ı hesablamışam həmişə olduğu kimi, ancaq buna ehtiyacı yoxdur, çünki bizə birbaş yeni səhmlərin sayını veribdir. Yeni səhmlərin sayı 200 min və yeni səhmlərin nominal hissəsi 0,5 dollar artacaq. Premium hissəsi isə 0,8, yəni share capitalımız 100 min artacaq uyğun olaraq. Share premiumumuz isə 160 min və mən birinci növbədə götürüb bu 1 milyon dənə səhmi 200 min artıracam, 1 milyon 200 min olacaq. 500 min total share capitalı, ordinary share capitalı 100 min artıracam olacaq, 600 min ordinary share capital və share premium 300 min idi, onu da götürüb 160 min artıracağım, bu da olacaq 460 min. Step 1-i tamamladıq, daha doğrusu step 2-ni də tamamladıq. İndi isə keçək sonuncu stepə, step 3-ə. Yəqin ki, yenə də səhm emissiyası həyata keçirilibdir və bonus emissiyası
həyata keçirilibdir gördüyünüz kimi bunun ardınca. Və one share for every four. Deməli burada fraction hesablamağa ehtiyac var. Every four, yəni hər 4 səhmə görə 1 səhm. Hər 4 səhmə görə 1 səhmin fractionı bizə verir 0,25 və əlimizdə bonus emisiyası həyata keçirilən zaman əlimizdə olan səhmləri götürürük, həmin fractiona vururuq və yeni emisiya edilən səhmlərin sayını tapırıq bonus şəklində. Və götürürük səhmlərimizin sayını 1.200.000-i, götürürük 300.000 artırırıq və bizə verir 1.500.000 dənə səhm və hər bir səhmin nominal dəyəri 0,5 dollardan hesablayırıq və total ordinary share 600.000-dən 750.000-ə qalxır. Yəni 150.000 artır. Əlbəttə ki, bu 150.000 artımı bu 460.000 share premiumdakı azalma ilə tamamlamaq lazımdır. Götürürük ona görə də 460.000 share premiumu 150.000 azaldırıq, eləyirik 310.000. Əlimizdə qalır share capitalımız, ordinary share capitalımız 750.000 və share premiumumuz 310.000. 750.000 310.000 verir bizə cavab C bəndi. Gördüyünüz kimi, ümid edirəm başa düşdük bu misalı. Əvvəlki misallardan da belə deyim. Əvvəlki misallarda həllinə qulaq asmışsınızsa, əminəm ki, yəni bu misalın həlli sizdə problem yaratmaz. Baxaq 13.13-cü testi izahatını həyata keçirdik. According to the illustrative financial structure in IAS 1 presentation of financial... Buyurur ki, where should dividends paid during the year be presented? Yadınızda saxlayın, ödənilmiş dividendlər il ərzində, ödənilmiş bütün dividendlər il ərzində ödənilmiş dividendlər. Change in equity hesabatında göstərilir yalnız. Məsələn, change in equity hesabatında, yəni birbaş ödənilmiş dividendlərdən danışırıq biz. Birbaş ödənilmiş dividendlər change in equity hesabatında göstərilir. Yəni, SPL hesabatında yox, SPL hesabatında redeemable preference share-lərə görə, redeemable preference share-lərə görə ödədiyimiz faizlər, dividend deməyin ona, ödədiyimiz faizlər göstərilir SPL hesabatında. Və ona görə də cavabımız olacaq B bəndi. Ondan əlavə 13.14-cü testin izahatını həyata keçirdik. 13.14-cü testdə maraqlı bir testdir həqiqətən də. Bax, bu gördüyünüz dividend T accountudur. Bunu belə qəbul edin. Və dividend T accountu drawings accountu kimidir. Yəni, debit olmalıdır ki, nə olsun, belə deyək. Debit olmalıdır ki, dividend accountu bizim kapitalımızı azaltsın. Dividend accountu kredit olanda kapital artırır. Nəyək azalır? İnşi drawings accountu üçün də keçərlidir. Və siz burada görürsünüz ki, belə deyim, dividend accountunun kredit tərəfində məbləq qeyd edilibdir 5000. Onda siz nə başa düşməlisiniz? Bu deməkdir ki, biz ki, məsələn, dividend verməmişik. Şirkət olaraq hansısa başqa bir şirkətdən dividend qəbul edəmişik. İndi misalı oxuyaq başdan axıra, bu məntiqi qoyaq ortalığa və düzgün cavabı tapmağa çalışaq. 31 mart 2016-cı il Yellow şirkəti ALA Limited Liability Company-dir. Issued share capital 50.000 səhm emisiya edibdir. 25 sentdən ordinary shares. Və company also has investment. Şirkətin həmçinin investisiyası var. 50.000 dənə səhm 50 sentdən bu ALA. Bizim həm 50.000 dənə səhm emisiya eləmişik. Həm də eyni zamanda bizim 50.000 dənə belə deyim, başqa bir şirkətdə səhmimiz var. Bundan əlavə buyurur ki, the following extract from the ledger, dividend accountunu verib bizə. Which of the following statements is correct? Verilən cümlələrdən hansı doğrudur? Mən bu dividend accountuna baxanda başa düşürəm ki, biz dividendlə bağlı yalnız və yalnız 5000 pul qəbul eləmişik. Niyə görə? Çünki dividend accountuna baxanda mən belə bir şey başa düşürəm, belə bir şey görürəm orada. Baxın, 50.000 dənə səhmimiz var. 50.000 dənə səhmimiz var və hansısa bir digər bir şirkətdə və həmin 50.000 dənə, belə deyim, 50.000 dənə səhmin 50 sentdən hesablasaq, bu bizə verir nə uşaqlar? Bu bizə verir 25.000, elə mi? 25.000 verir bizə, 25.000 məbləğ verir, 25.000 dollar, elə mi? 25.000 dollar verir və biz də bu 25.000 dollarlıq investmenti, 25.000 dollarlıq investmenti hansı hissəsi qədər, yəni 5.000 hissəsi qədər dividend qəbul eləmişik, elə mi? Dividend qəbul eləmişik və bu da 5.000-də 25.000-in hansı hissəsini verir, şəhələr bizə 5.000, yalnız da saxlayın, 25.000-i
20 faizini verirse, deməli biz nə qədər? Nəsə faiz dividend qəbul eləmişik. 25 min. Bunu tapmağın birinci variantı budur. İkinci variantı isə belədir buralar. Belə deyək, 5000 dənə 5000 dollarlıq dividend qəbul eləmişik. Götürürük bu 5000 dollar dividendi, bölürük 50 minə və nə alırıq? 0,10-da belə deyim. Götürək bunu Excel faylda hesablayaq. Ehtimala qarşı. Daha dəqiq olsun. 5000 dollar, 5000 dollar. Bizim dividend received-imiz var. Götürək bu dividend received-i biz bölürük 50 minə. 50 min dənə səhmə. Bir səhmə görə 0,1 dollar dividend qəbul eləmişik və eyni zamanda da bizim bir səhmin dəyəri nə qədərdir? 50 sent, yəni 0,5 dollar. İndi siz tapın ki, mən bir səhmin neçə faizi qədər dividend qəbul eləmişəm. Götürün 0,1-i bölün 0,5-ə. Onu da ən belə sadə formada faizlə ifadə eləmək istəsəz, 0,2 aldınız, elə deyil. Bunu da gəlin faizlə ifadə eləyək. Percentage. Percentage haradasan? Burada 20 faiz gördüyünüz kimi. Ona görə də mənim dividend received-im olacaq nə qədər? 20 faiz. Cavabım oldu. B mənbə. Dərsimiz bitdi. Bu qədər uşaqlar. Baxın, sizlə açıq danışıram. Bu mənim sizə, belə deyim, konkret sözümdür. Bu videoları hazırlamaqda məqsəd birinci növbədə ehtiyacı olan financial account ki, F3-ə hazırlaşan dostlara, yoldaşlara kömək olmaqdır. Siz bilirsiniz ki, yəni bu F3 ACCR-in açarıdır. Yəni ACCR-yə giriş burdandır. Yəni ACCR üzrə sertifikatlar almaq istəyən yoldaşlar normalda F3-dən başlayırlar. Yəni ingilis dillərini də sırf maliyyə baxımından, maliyyə yönündən ingilis dilini də F3 vasitəsilə artırırlar. Ona görə də mən çalışıram ki, maksimum dərəcədə cavanlara kömək olun, dostlara, işləyənlərə, hər kəsə ehtiyacı olana, olmayana, hər kəsə kömək olun ki, bu sertifikatı ala bilsinlər. Yəni bu videoları çəkirəm, qoyuram YouTube-a. İnşallah bunların davamı da gələcək və testlər bitəndən sonra, testlər daha vacib olduğuna görə birinci testləri çəkib qoyuram. Və testlər bitəndən sonra inşallah dərslərini də çəkib YouTube-a qoyacağam inşallah. Baxarsınız, istifadə eləyərsiniz. Bəyənin, bəyənsəniz, belə deyim, baxsanız, bəyənsəniz, sizə xoş gəlsə mənim izah etmək tərzim, o zaman video kanalıma subscribe olmağı unutmayın. Eyni zamanda da dostlarınızla, yoldaşlarınızla paylaşın videoları. Qoyun, onlar da istifadə eləyə bilsinlər və əgər mümkündürsə, özünüzlə gələcəkdə, eyni mənim elədiyim kimi, öz biliyinizi çəkin, qoyun YouTube-a, dostlarla, yoldaşlarla paylaşın. Öz, belə deyim, həm yerlilərimizlə, vətəndaşlarımızla paylaşaq, bir-birimizə dəstək olaq. Elm dediyimiz şey, dostlar, yoldaşlar, elm dediyimiz şey paylaşdıqca artır. Yəni, bundan həm siz faydalanacaqsınız, həm də ətrafınızdakı yoldaşlar faydalanacaq bundan. Yəni burada xəsislik eləməyin heç bir adı yoxdur. Yəni bacardığınız qədər ətrafınızdakılara kömək olmağa, ətrafınızdakıları aydınlatmağa çalışın. Bundan əlavə aşağıda sağda nömrəmi qoymuşam. Bəzi yoldaşlar deyir ki, bəs tələbə yığırsan, o nədir nömrə qoymuşsan ora. Nömrəni qoymaqda bircə dənə məqsəd var. Həmçinin Gmail-i, həmçinin nömrə olsun. Burada bircə dənə məqsəd var. Suallarınız varsa, mənə həqiqətən maraqlıdır. Suallarınız varsa, WhatsApp nömrəmdə o mənim. Suallarınızı yazın WhatsApp nömrəmə. Mənə maraqlıdır. Görüm sizdə video ilə bağlı nə təəssüratlar yaranır və yaxud nəsə bir təklifiniz varsa, məsəl üçün, deyə bilərsiniz ki, müəllim, filan şey xoşuma gəlmədi, filan şeyi belə eləyin və yaxud belə eləsəz daha yaxşı olar. Yəni, ehtiyacı yoxdur rəydə yazmağa. Hər kəsin gördüyü bir yerdə birbaş özümə yaza bilərsiniz. Problem deyil. Bu qədər uşaqlar. Ümid eləyirəm ki, sizə bir köməyim dəyə bildisə, mənim üçün həqiqətən nə ala. Təşəkkür edirəm. İnşallah növbəti video dərslərdə sizi görmək ümidi ilə. Hələlik.